Salam əziz ibtidai sinif müəllimləri, bu günləri sizlərə MİQ qəbuluna düşən sualların daha çətin belə deyək versiyasını izah edəcəm və bu tip sualların həllini başa düşmüş olacaqsınız. Deməli, nə deyir sualda? Baxın, 3 bərabər çevrədən söhbət gedir burada. Qırmızı xətlərin uzunluqları cəmi A olarsa, düzbucağının sahəsini A ilə ifadə edin. Qırmızı xətt dediyimiz şəkildə baxırıq ki, radiuslardır. Bax, bu nədir? Ki, radiusdur, radius, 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 radius. Neçə radius olur? 5 radius. 5 radius bərabərdir, A verilir, cəmi A. Buna radiusun uzunluğu tapsam, bərabərdir olacaq A bölünsün 5-ə. A bölək 5 olur. Radiusun uzunluğunu tapdıq. Bizdən deyir ki, düzbucağının sahəsini aynı ifadə edir. Düzbucağının sahəsi N vurad uzunluğudur. N vurad uzunluğu. Sahəsi bərabər. İndi düzbucağın eninə baxaq. Bura n. Bu n nəyə bərabərdir? Buradan bura qədər bir radiusdur. Buradan da bura qədər bir radiusdur. Düzbucağın deməli uzunluğu radiusu vurulsun 2-dir. N-i daha doğrusu. Uzunluğu isə baxaq 1, 2, 3, 4, 5, 6. Radius vurulsun 6 olacaq. Deməli n-i oldu. Radius vuraq 2, n bərabərdir. Radius vuraq 2. Radiusun sözü nəyə bərabərdir? A bölək 5-ə. Olacaq A bölünsün 5, vuraq 2. Bu bizdə n olur. Bəs uzunluq nədir? Radius vurulsun 6. Uzunluğumuz bərabərdir. Radius vuraq 6. Radiusun özü A bölək 5 olduğu üçün A bölək 5 vuraq 6. Bu bizdə artıq N-i də uzunluğu da bilirəm. Sahəni tapmaq üçün N-i uzunluğa vurmaq lazımdır. Sahə bərabərdir. Bu mötərizdə N-i yazar. A bölək 5 vuraq 2. Uzunluğu isə A bölək 5 vuraq 6. Və salam. Bunu artıq biz A ilə ifadə etmiş olduq. Sağ olun, salamat qalın.